Bugün yeni müsabət olaraq rəqqası Aytənin evində qonağıq. Sən çox istəyirəm, illərimin dostu. Hər adamın evini bıraxmaram, ha. Hazırda neynirsən Aytən, işlərin necədir? İşlərim desəm ki, superdir, yalan olar. Nədir bunu? Normal, normal şəkildə dolanıb gedirik. Yeni evə köçmüsən? Köçmüşəm, yeni, hə, ilk dəfə. Yeni də deyim, mən ilk dəfə də gəlmişəm. Sən mənim öbür evimdə olmuşsan, düzdür. Bu il yarımdır. İl yarım olar da, hə, il yarım olaraq özümə görə, yəni öz zövqümləri mont eləmişəm. Evə baxanda sağ, qızılı və ağ rəngi olan bir sevgi görürəm. Çünki mən auranı o qədər gözə sevirəm ki, bax içəri girən kimi hiss eləyirsən aurasını. Paltarda ağ, qızılı rəng paltar mən həyatı boyu geyinmərəm. Nə rəqs, nə bil. Amma evdə çox sevirəm. Özə aksesuarların hamısını özəl olaraq gətizdirmişəm. Xoşuma gəldi. Qəşəndə, sağlığına. Çox sağ ol. Gözə gəlməkdən qorxmursan? Çox. Gözə gəlməkdən qorxuram. Nəzərdən çox pis qorxuram. Qabaq deyirdilər, mən biraz gülürdüm. Biraz belə yaxşı baxmırdım da, deyirdim, nə gözəyi, hər şey qurban oldum əlində, amma doğrudan da var elə bir şey. Rəqqasələrdə nəzər salanda, nə görürsən? Çünki say artır, bəzən tənqid olunur, bəzən deyilər ki, yox, hər kəs çörək pulunu qazanır. Bu arada paltar yuyan maşını işləyir, səs də bəh, bəh, bəh. Doğrudan da rəqqasəlik indi asan olur, bir qabaq çox çətin idi, bizim vaxtımızda çox çətin idi. Qınaq da var, ictimai qınaq o vaxt yox, yox, qabaq yox idi, indi var. İndi indi çoxdur, qabaq yox idi, sən nə danışırsan? Qabaq bizə efirə çıxırdıq, efirə kim qayıdıb deyirdi ki, bizə biraz bağlı geyin gəl. Rəhimin verilişi gedirdi, rəhim rəhimliyin verilişi. Mən idim, bir başqa rəqqasələr sevdi, zaten hamımız çıxırdıq da. Biraz bağlı geyinəndə deyirdi, bu nədir, bu nə paltardır, deyir, sordu. Sən rəqqasəsən, bunu deyir, Türkiyədə müğənilər geyinir, bizi lağa qoyurdular. Açıq geyinirsən, deyir, niyə açıq geyinirsən, bağlı geyinirsən, deyir, rəqqasənin belə paltarı olar, bu nədir bağlı? Xatib heç olmasa bir dənə razı yazın olsun, sinən açıq. Yəni, bunu siz istəyirsiniz, bunu siz deyir, sus ədə. Bir rəqqasən var, mənim tələbəmdir, deyir, Aydan xanım, deyir, mən deyir, bezmişəm, deyirəm, niyə gülüm? Bu insanların tərs-tərs baxışlarından geyinmişəm, bezmişəm, baxıram, qınamıram da, amma işini də sevən adamdır da sevən. Deyirəm, o deyir, sən nəyə cəb bezməmişsən? Deyir, o şey 18 iliniz var, deyirəm, hə, deyir, niyə bezməmişsən? Niyə bezməmişsən, ay? Doğrudan birdən hərdən özüm də sual özümə deyir, mən niyə bezmirəm? Mən, abı, şimdi sən necə bir insanam? Mən bu telefonu işlədirəm, 5 aydan sonra, 6 aydan sonra bezirəm. Belə bir adamım. Birdən mən özüm-özümə sual verim. Bu rəqsdən doğrudan mən niyə bezmirəm? Hələ gözəl ideyalarım var, qabaqda, özdə bir ildən sonra. Təzə ideyam var, təzə mahnılarım var. O işi görməyə həvəs olmalıdır, onun bir vaxtı var. Müğənni olsaydım mən, hə, 3 dənə mahnı alardım, 3 mahnını deyərdim, birini indi oxuyum, birini də neçə aydan sonra, məsəl üçün, mən hərəmlikdən sonra bunları reklam edeyim, amma rəqs elə bir şeydir. Rəqs də bir dəfə eləyəsən, gözəl eləyəsən, o partlayış eləyəsən, bir dəfə. Göz tez yorulur da, nə qədər eyni-eyni hərəkətlər, mahnıdan bir zevq ala bilərsən, rəqsdən 4-5 dəfə bir klipə baxıb, 4-5 dəfədən sonra zevq ala bilmirsən. Bir dəfə eləyirəm, gözəl eləyirəm. İndi rəqqasələr başlarına... Yox, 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 onlar, yox, yox, yox. Orientalda lələk deyilən şey yoxdur. Orientalda çubuq, çubuq var. İlan da ola bilər. O lələklər sirkdə. Nə gedək Aytənin qardırovuna? Qardırovum özüm üçün eləmişəm buranı. İndi o bir evdə olmasan da, böyük evi çox sevmirəm imə. Ayqqabı biznesi necə gedir? Özümə yeni bir məkan götürdüm, hələ remontdadır, amma tələsmirəm də, asda-asda. Tək ayqqabı olmayacaq, sırf rəqs paltarlarına da keçəcəm. Hə, daha böyük maqazin olacaq, sırf özümə aid olacaq. İndi könül xalası. Sən onun qırtqasına bax, nə gözəl damısın. Bunu Moskvada tikdirtmişəm, şubası da. Lusioji 5 ildir məndədir də, it dediyimiz heyvan nə qədər ağıllı olarmış könül. Mən bu qədər təsəvvür eləmirdim. İnan mənə, bu dil bilir. Bir heyvana deyirsən, gəl gedək, git yeməyəviyi, gəl başıvı qoyat, aparım səni, aşqım, bu hamısını başa düşür.
Sadece yox, 4 tane yaxı var da, ne olsun ki? İki yaxılardan yaxşıdır. Bir çox insanlardan yaxşıdır, inanın mənə. Bir damcı qabağına, İbrahim Qasasasın bir sözü var. Bir damcı qabağına yemək koyursan, illərlə, insindən səni tanıyır ki, bu onun yəsidir. Mən şov biznesin insanların çox sevmirəm. Küzdü olurlar, yalandan üzvə gülürlər. Mən özüm şahidiyəm, sən məsəl üçün bir müğənnisən, maş öpür benim yanımda. Biz məsəl üçün də çölə kaldura çıxırıq. Zəhləm getmişi görmək istəmirdim, prosu məcburən öpdüm. Hə, belə adamla nə gözləyəsin? Mən tarzımda olan bir adam deyirlər bunlar. Adi bir şəkil paylaşmışam, bu uşağa yardım etmək lazımdır. 100-120 dənə like gəlib, bəyənmə gəlib. Amma çıxın, baxın, görün, bir reks paylaşmışam, ona gələn şeyi baxın, baxışa baxın. Çünki bunu siz özünüz istəyirsiniz. Açıq-saçılı da istəyənsizsiniz, təqqiri də istəyənsizsiniz, efirdə qalmaqalı da istəyənsizsiniz. Hamısın bu millət özü istəyir də, niyə? İçindən 5-10 çıxa bilir, bu nədir, ayıb bir yəb, elə deyil axı. Bunu da baxıb, biz jurnalistlər, saytlar nəyə görə ancaq qalmaqal paylaşırlar? Nəyə görə ancaq? Çünki baxış sayı onlarda çox olur. Şimdi sən təklif edən olanı mutlaka olup dur. Olup olup olup. Biz ben belişlerde niye az görünürüm? İndi de var mı? Yani var. Ama ben deyirəm, qabaqçadan deyirəm. Da getdi ya bu. Da bu danışmaq getdi. Ya bir iş görəsən. Elə otururlar qır onun dalınca. Elə bilirlər gözəl şeydir. Elə bilirlər ki, bunu eləməklə bu reklam da gözəl reklam deyil. Benim hələ yadıma gəlmir ki, o vaxtı Bir müğənninin paxıllığını çəkər. Bu 8 il, 9 il ərzində oldu. Həqiqətən də. Normal bir şəkildə deyənmək lazımdır. Belə işlərə normal bir şəkildə. Valla, mən rəqqasilər belə yönəldirəm, belə deyirəm.